uzun illerde tam 20 yıldır ki ben transgender kadınım. Hayat tersinin belədir. Ve müəyyən hallarda yani işlemediğim için yerlerimizin bağlandığına göre, çok şeyleri olmadığına göre çok vaxt, gecə vaxtı yol kenarlarında gezerek müştərilərlə görüşürük. Olur. Yani dolanışlı temizliği de çünkü kiraylarda kalırız. Bunu ödemeye lazımdır. Yerimiz yok, yurdumuz yok. Dün, bu akşam, gece ben gezintiden gelirdim. Dostumdan, taksiyonundan. Geldim, düştüm su almağa. Yolun kenarında su almağa. Ne sonra da bir taksi şoförler vardı, tanıyordum onları. Salam melek, ne istiyorsanız biraz güldü yeri yüreğimiz açılsın diye. Bu maşın geldi, sakladı düz mənim böğrümde. Mən maşının yanına davet ederek yaxınlaşdım. Pəncərəni saldı aşağı geçir. Salam əleyküm. Bir əleyküm salam. Görüşürsünüz dedim. Bəli. O zaman dirilişiyə dedim evimdə 100 manata görüşürəm. Öz şəxsi evimdir. Evimdə 100 manata görüşürəm. Bu mənlə 60 manata razılaşaraq mən bu pula ehtiyac duyaraq mən apardım evimə. Bunun maşınına mindim. Biz getdik yarı yolda. Bu mənə maşını təklif edərək, arendaya vermək adıyla günü 30 manatdan sutkası keç sürgünən maşını evə kimi, evə də danışarıq. Dedim, yəni bu pulu bu pula qatmaq olmaz. Bu başqadır, bu başqadır da. Deyir, hə. Nəsə biz getdik. Bunun qulağından telefon düşmür. Ancaq danışır, yol boyu telefonla danışır. Bilmirəm kimlə danışır, nə danışır, amma yavaş danışır. Nə başa çıxmıram, nə danışırdı. Neyse biz geldik çatdıq evə, maşını parkovka elədik, mənim rəfiqəm qapını açaraq biz evə istidən gəldi, telefonu götürdü. Telefonu götürdü, başladı danışmağa yenədi kimlənsə. Deyir ki, aşağıda gözləyirlər mənə, tez bir şey aşağıya mənə. Bu elini qaçıb, elini girib qaçmasa mən bunu tutdum qapıda. Qapıda tutdum, görürüm o məqsədi nədə qaçmaq, bir pulu zaten verməyib, evindən qaçır. Üçlük mənim padrugalarım, üçlük bunun dalına, mindi bunun maşınına tez. Yeni bu bizi koyup kaçmak istiyordu. Neyse bize getirdi ki gözdeginen narkotik maddem var. Patatilem ve tevitemeyim şey, adında bir şey var. Onu çattırıp oradan pul götürüp veririm sana. Arkayını sana alıp sakit dur. Bilmedim ne oyundu bu. Hakikaten de. Ben bu insan ki 5 mertebe değil. Sürdü ne bileyim başka yollardan geldi. Şamakın gaya çıktı. Siz zorakılığa məruz qaldınız mı? Bəli zorakılığa məruz qaldım. Necə zoraki məruz qaldım? Mən buna dedim ki, sən niyə bura sürdün maşını? Şamaxın qaya hospital, nədir o? Bir hospitala yolun qarşı, Şamaxın qaya keçidin yanında. Düz həmən Dobremet, bəli. Dobremet adlı tanınmış klinikanın arxasına, dar küçəyə salaraq maşını tez saxladı. Qapını açaraq düşdü getdi. Gözdə gəlirəm. Su getdi, gözdə, bir zaman oğlan yaxınlaşdı. Və bu gedən vaxtdır da bir dəqiqə belə çəkmədi ki, arxamız isə nəsə maşın dayandı. Cüdə maşının çıxa bilməzindən sağa nəsə ola. Mən qaldım orada, qorxu da hiss elədim. Özümü təhlükədə hiss elədim. Qıza deyir, sakitləşdi, qorxmayaq, bir cəmat var burada. Bu heç nəyə bilməz. Deyirim, cəmat o yanda da hava qaranlıqdır, dar yerə salıb məni. Mən burada nə edə bilərim? Bir oğlan yaxınlaşdı ki, sən Komsomolskaya gələsən. Bu mənim ünvanımı deyib, evimi. Yaşadığım ev ünvanımı bildirib hətta. Hə. Mən bundan qorxdum, sən kimsən, mən sən tanımıram. Maşından deyim, uzaqlaş dərhal. Dərhal uzaqlaş, qışqırdım. Bir iki nəfər səsimə gəldi mənim oradan. Həmən an, bir az keçməmiş, bir qara kişi, orta boylu, maşına yaxınlaşaraq, mən oturduğum oturacaq tərəfdən qabaq. Qabısını açaraq özünün maşına soğumaq istəyirdi. Mən bunu tutmuşam əlində. Dedim, sən kimsən? Çıxdın maşından kənarlarsan. Xeyirlə mən qucağıma oturarsan. Bu insan mənə hələliyərək qeydi mənə dedi ki, ölümü qarşıva al, səsimi kəs. Mənə hədələdi. Göz görə-görə mənə hədələdi o insan. Mən orada şivən qopardaraq, üzr istəyirəm, bu çəkilişə baxanlara, yəni şivən sözünə görə üzr istəyirəm. Qara qışqırı qopardaraq cəmatı səslədim. Və 102 polis xidmətinin qaynar xəttinə zəng etdim.
Ora məlumatımı bildirdim. Sağ olsun Daxili İşlər Nazirliyinin polis əməkdaşları, Nəsimi rayonunun polis əməkdaşları dərhal özlərini çatdırdılar ora həmən hadisə yerinə. Və həmən hadisə yerinə polis çatan an həmən Orxan adlı, adını burada bölmədə bildiyim Orxan adlı şəxsiyyətsiz deyərdim. Şəxsiyyətsiz, ləyaqətsiz Azərbaycan kişisi deyərdim ona. Özünü Azərbaycan kişisi deyirsən, belə bir həyatlığa əl atırsan. Transı əmlakına göz tikirsən, transı qarət etmək istəyirsən. Hansı maddə ilə iş açıldı ona? Həmən mənə heç bir maddə ilə deyilmədi. Nə maddə, mənə elə bir məlumat verməyib və saxlanılıbdır, buradadır. Qaçırdı, onu polis əməkdaşları tutdular dərhal. O qeyri bir insanın maşınını götürür, sürür, da vermişsən. O maşını da mənə verirdi hətta. Mən yenə aldadaraq, belə-belə şeylərlə. Birbaşa dələd uzduğuna məşğuldur bu insan, bəlli məsələdir. Və orada bir neçə taksi şoförü də onun bu hərəkətini pisləyərək, onun bu hərəkətini bəyənməyərək, onun belə bir həyasız bir insan olduğunu bildirdilər. Belə aferisti ilə məşğul olduğunu bildirdilər. Mən də onları qulaq astım. Polis əməkdaşları gəldi, dərhan onu götürdülər, gətirdilər 19-cu polis bölməsində. İndi mən buradan Nəsimi rayonun baş polis idarəsinin rəisindən çox xahiş edirəm, rəhbərliyindən və 19-cu polis bölməsinin rəisi və rəis mavinindən çox xahiş edirəm ki, bu işə ciddi yanaşılsın. Mən problemli adam deyiləm. Mən azad, müstəqil devlətin vətəndaşıyam. Fərq etmir, sən kimsən, yenə də Azərbaycan vətəndaşından biz hamımız cənab prezidentimizə sabiş. Sizcə bu sifariş ola bilərmi? Bəli, şübhələnirəm. Bəli, bu bir sifariş ola bilər. Niyə ola bilər? Çünki mən ombudsman xidmətinin qarşısına gedərək öz hüquqlarımı tələb etdim. Bizim kimi cinsi azlıqların, transgender qadınların ölümünə son qoyulmasını dedim. Bəsdir, dedim. Yəni, ombudsman bizim işimizə baxılmasını istədim. Və orada bloger Sevincin bizə qarşı çıxışlarını bildirdim. Mən oradan bəli bloger Sevincə birbaşa olaraq bildirdim ki, sən heç kimsən, mənim sənlə işim yox idi. Sən mənim adımı niyə hallandırırsan? Mən sənin adına bir söz demirəm. Sən məni təhqir edirsən. Təhqirə qalmış olsa, sən qadın deyilsən yeri gəldikdə. Sənə qadın adı da yaraşmır. Qadın mən deyə bilərəm özüm, amma sən yox. Niyə? Çünki sən çılpaq bədənli körpələrə göstərirsən. Özün bir əxlaqsız fahişə olaraq şəhid anaların adını dilinə gətirib, özü qeyrətli qadın göstərmək istəyirdin. Mən ona görə ona ismacımı bildirdim ki, özümü yığışdır, mənim adımı tutma da. Mənim sənə işim yoxdur, səni tanımıram, tanımaq da istəmirəm. Səni kimi səviyyəsizi. Mən öz həyatımı sürəm, mən öz həyatımı xoşbəxtəm, öz səviyyəmi də, qürurumu da qoruyub saxlayıram. Şərəfim də var, qeyrətim də var. Bu bəli, onun sözündən sonra və onun ətrafında olan homofoblar ola bilər. Yəni, bu, mənim maraqlı gəldi, bu bir qaranlıq gəldi. Niyə görə? Bu mənim ancaq mən bunu maşın otanından danışdı. Danışa-danışa, diyandı, başladı mənimlə danışma, tezindən telefonla danışmağa. Filan yerdəyəm. Hara gedir, filan adresi deyir. Mənim qapının nömrəsinə kimi, adresi hayan dayam, ora kimi deyiləməli başdır. Yəni, mənə çatmırdı da. Hələ bir üzmə deyir ki, ya bir yerdə yaşayaq, sənin oğlan olun. Bir yerdə qalaq, mən səni saxlayım. Mənə hətta belə şeylər təkib edin. İnsanam. Qadının hissləri çox yüksəkdir məndə. Bəli. Ona inanırdım. Elbi ki, isnişir demək, tezli tanıdım. Sonra mənə alladırdı da bir insan. Girmişdi qəlbimə. Biz qalxdıq yuxarıya. Evdə elə bir ki, nə görürdü? Hamısını birbaşa məlumat verirdi o kiməsə. Nə görürdü? Hamısını məlumat verirdi. Mən buna narahat idim. Amma zaten qorxmadım. Çünki qorxmuram. Mənim Azərbaycan polisim var. Mənim Daxili İşlər Nazirliyinin gözəl əməkdaşları, gözəl polisləri var. Qoymazlar ki, kimsə kiməsə haqsızlıq eləsin. Mən şəxsən onlara güvəndim və öz qüruruma, öz gücümə güvənərək heç kəsdən qorxmadan bu gün rahat gezirəm. Niyə qorxmalıyam? Əxlaqsızlıq eləmirəm kimsə qarşısında. Kimlərsə qarşısında söyüş söymürəm. Qadınlara, xanımlara hörmətlə yanaşıram həmişə. Artıq hərəkət eləmirəm, cinayət işi görmürəm, narkotik qəbul eləmirəm, narkotik satmıram.
Təmiz həyatımı sürürəm. İşləyib, qazanıb, özümü dolandıram və ən əxsus da mənim anam 20 yanvar əlilidir. İnvalid qadına baxıram. Anama baxıram. Yaşlı qadındır. Mən ailəmi dolandırıram. Kiməsə qalmayıb mən nə təri yaşayam. Sən mənim qeyrətimi çəkirsən, gəlib məni öldürürsən. Amma özün qeyrətlisən, sən mənimlə nahoq qadan çıxdın. Yəni burada millət baxacaq buna, mənə hər şey açıb ağartmaq olmur. Ayıb deyilən bir şey var da. Mən sadəcə bunu istəyirəm ki, görüm bu nə məsələdir. Mənim başıma gətirdi. Yandığım yerdə mənim başıma bir bəla gətirdilər. Yəni mən bizi çox şeylə gözləm. Və kesin və mən bir müsahibəmdə bildirmişdim. Mənim maşınımı, öz şəxsi maşınımda oturmuşdum. Yolun yerə bir maşın da izləmişdi. Məni sıxırdı. Mən ekologiya polisi qayıd edilən şey var. Ekologiya polisi sağa maşını çəkməsəydim, o insan düşürdüm. Və o mənim maşınımı orada böyründə saxlayaraq bir xeylə mənə əliylə belə hədələdi, çıxdı getdi. Mən bir xeylə polisin yanında dayandım orada, sonra çıxdım gedim. Allah yəni deyəm, polislərin kömək olsun ki, orada yenə də mənə dəstək oldu. Ekologiya polisinin işçiləri, deyə qayıd işçiləri də. Dilə sakit olun, rahat olma, düzələr hər şey. Bəni, sizdən xahiş edirəm yenə də. Mənim bu işimə ciddi baxılsın, dəqiq baxılsın. Mənim şəxsən haqqımı da vermədən, mənim bütün yəni, iş üstlüklərimi pozaraq, başıma bəla gətirdi və həyatım təhlükə altına atıldı. Gətirdi, mənim cəmiyyətin arasını saldı. Orada bir xeylaq insan mənim üzərimə şığıyırdılar. Bəli, şığıyırdılar. Bəs məni orada üstümdə insanlar keçirdi. Belə homofob insanlar deyirəm. Sevincin o sözündən sonra insanları inandırdı ya. Yəni, onlar da elə düşündülər ki, həqiqətən belədir. Elə insanlar mənim üzərimə gəlirdilər. Onlar məni orada öldürsəydilər, biri mənə pişaq vursaydı, biri mənə yumruq vursaydı, təbii ki, nə olacaqdı bu? Bəli, məsuliyyəti bu insanı qoyub mənim maşında qaçmışdı. Deməli, bu bir oyundur. Millətin çox olan yerə gətirir. Milləti qızışsın, mən orada qışqırım və məni qızışdırsın, söyüm. O insanlar da mənim üzərimə cumaraq və kozur kesinlər ki, trans əxlaqsızlıq edir, şivənliyi qopardı. Niyə? Amma səbəbin vermirlər axı, bilsinlər də. Boş-boşuna da gətirir, səni təhlükə altına atır, səni ölümdən hədələyirlər, səni nə bilim nələrlə, maşınımın içə qara pırsıq kişi gəlir, girir. İnsana oxşamayan bir məxluq deyərdim ona, insan sifətindən çıxmış şey, iblisə oxşayırdı. Bəlkə iblis ondan da göyçəkdir. İblisə gələn adamın baxanda bəlkə ürəyi açılar. Bu nə sifətdə olan bir insan idi, mən bilmədim. Görməm, mən hədələ girir maşını, 50 minlə belə itələdim onu ki, nə edirsən? Sən mənə aciz bilmə, mənim də gücüm var. Yəni, sizə təşəkkürümü bildirirəm, gəldiniz, çəkiliş elədiniz, bunu işıqlandırırsınız. Bəli, mən bunu işıqlanmağını istəyirəm ki, məndən əl çəksinlər. Bir dəfəlik olaraq əl çəkin. Ölümümdən qorxmuram, nədənsə qorxmuram, kimdənsə çəkinmirəm, bir Allahımdan qorxuram, yaradanımdan. Və salam.